Sumqayıt bulvarının şimal-şərq istiqamətində 1 kilometr uzunluğunda genişləndirilməsi işləri yüksək sürət və keyfiyyətlə aparılır. Ərazidə xeyli sayda texnika və canlı qüvvə çalışır. Şəhərin 70 illik yubileyinədək təhvil verilməsi nəzərdə tutulan ərazidə davam etdirilən işlərlə bağlı memar Cahid Həsənov televiziyamıza müsahibə verib. Bugün bulvarın ərazisində gördüyünüz kimi ümumi uzunluğu 850 metrə, eni 18 metr olan, hündürlüyü 2,5 metr olan xüsusi rakustan baxış üçün gəzinti zolağında döşəmə işləri intensiv surətdə davam elətdirilir. Hal-hazırda 50 metrəyəcən bu günə döşəmə işi hazır olunub. Bir həftə müddətində mərkəz nöqtəsinə qədər, yəni 350 metr əraziyə qədər tam şəkildə döşəmə hissəsi təhvil veriləcək. Bunun da arxasında gördüyünüz kimi hər 6 metrədən bir bu zolağın sağ və sol cınaqlarında olan mərmərdən xüsusi tumbaların araları 2 sıra 75 diametr razmerində xüsusi neş turba ilə pərtimlənəcək ki, bu da ümumi baxımdan həm dənizin raxusunun görünməsini tam şəffaf şəkildə təmin etmiş olacaq, həm də bu paslanmayan bir dəmir, yəni nej olduğuna görə istər gündüz, istər gecə havanın dəyişməsindən asılı olmayaraq özündə təbiəti əks etdirməklə parkda gəzintidə olan insanlara xüsusi bir zövq, gözəllik, dinamika bəxş etmiş olur. Bu zolaqla yanaşı parkın öz ərazisində də 2 gün müddətində 90 metr diametrində olan kulminasiya nöqtəsi olan mərkəzi döşəmənin betonlaşması gedir və ondan paralel və ondan sonraki ərazilərdə də olan ara kəsmələr, döşəmələrin betonlaşması intensiv surətdə davam etdirilir. Onu da bildirək ki, bulvarın genişləndirilən hissəsində 1400 metr uzunluğunda kanalizasiya xəttinin çəkilməsi prosesi işləri də görülür. Asfalt üçün hazırlanan yolun ətrafına səki daşları düzülüb. Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.